Hörmətli izləyicilər, pensiyaların artırılmasını və ya pensiya yaşının endirilməsini istəyirsinizsə, bu videoyu maksimum dərəcədə bəyənib şərh yazın ki, sayımızı bilək. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi əlilliyi olan şəxslərin hüquqlarının daha dolğun təminatı məqsədi ilə əlilliyi olan şəxslərin hüquqları haqqında qanunda dəyişiklik edilməsi barədə yeni qanun layihəsi hazırlayıb. Nazirlikdən sfera aza verilən məlumata görə layihə artıq Milli Məclisə təqdim edilib. Layihədə əlillik müddəti bitdikdən sonra 6 ay ərzində şəxsin əlilliyi yenidən müəyyən edildikdə ötürülmüş müddətin nəzərə alınması təklifi yer alıb. Bu deməkdir ki, əgər şəxsə əlillik müddəti bitəndən sonra 6 aya qədər dövr ərzində yenidən əlillik təyin edilibsə, bu yeni əlillik təyinatı onun əvvəlki əlillik müddətinin bitdiyi tarixdən rəsmiləşəcək. Həmin müddət üçün də vətəndaşın sosial ödənişləri aparılacaq.